son dövrlərdə qaz sayğaclarının dəyişdirilməsi ilə bağlı yaranmış narazılıqları münasibət bildirmək istəyirəm. Söhbət ondan gedir ki, ümumiyyətlə, mülki mühəcərlərin tələblərinə uyğun olaraq bir tərəf, yəni qaz paylaşıcısı, digər tərəfə abonentə müqavilə şərtləri əsasında qaz yəni, təminatı etməlidir. Bu normalara uyğun olaraq, ümumiyyətlə, vətəndaşın qaz təminatı müqavilə şərtlərinə uyğun olaraq gündəlik, yəni mütəmadi şəkildə təmin olmalıdır. Əgər hər hansı bir şəkildə, müəyyən şəkildə məhdudlaşdırılırsa, bu barədə hökmən vətəndaşa məlumat verilməlidir və onun iştirakı ilə hər hansı bir ümumiyyətlə, qaz sayğacı ilə bağlı hər hansı bir hərəkətlərə yol verilməlidir. Yəni, hər bir halda vətəndaş qazının kəsilməsi yaxud deyək ki, qaz sayğacının dəyişdirilməsi barədə rəsmi şəkildə məlumatlandırma və belə bir işlərin aparılacağı tarix və tarix onun yeri barədə vətəndaşa məlumat verilməlidir. Ümumiyyətlə, bir məna olur qeyd etmək lazımdır ki, qaz sayğaclarına görə məsuliyyət vətəndaşın deyil, Azərqazın müvafiq yerli idarələrinə məsuliyyətindədir. Yəni, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2011-ci il 12 may 80 nömrəli qərarının 4.7 və 4.8-ci maddələrinə uyğun olaraq qaz mühərriklərinin, qaz sayğacıların həm müdafiəsi, qorunması, təşkili və eyni ilə onun məsuliyyəti müvafiq qərara uyğun olaraq vətəndaşın deyil, məhz Azərqazın öhdəsinə düşür. Buna görə də, yəni baş vermiş müdaxilələr hər bir halda vətəndaşdan sorulmamalı, Azərqazın mütəmadi yoxlamaları və monitoringə əsasında müəyyən olunmalı və müvafiq tədbirlər görülməlidir. Bir daha qeyd edirəm ki, qaz sayğacılarına görə məsuliyyət vətəndaşın deyil, Azərqazın məsuliyyətidir. Ümumiyyətlə, yaranmış narazılıqlar barədə vətəndaş öz hüquqlarından istifadə etməklə tərtib olunmuş akta yaxud protokolda öz qeydlərini göstərə bilər. Bəzi hallarda həqiqətən vətəndaşa izahı olunmayan cərimələr və yaxud borcları yazılır və bunun mənbəyi, əsasları göstərilmir. Həmin protokollarda, aktlarda hansı deyək ki, qanuna əsaslanıb belə bir cərimələr yaxud ödənişlər yazılır, vətəndaşa bu izah olunmur. Ona görə də vətəndaş bu halda öz narazılığını həmin akta qeyd etməli və müvafiq olaraq yüksək vəzifəli şəxsə müraciət etməlidir. Əgər həmin müraciət öz nəticəsini göstərmirsə, vətəndaş mülki qaydanın tələblərinə uyğun olaraq pretenziya şəklində deyək ki, Azərqaza müraciət eləməli, həmin pretenziya əsasında da aldığı cavaba uyğun olaraq məhkəməyə müraciət edib yaranmış borcunu yaxud cərimənin silinməsi tələbini qoya bilər. Hər bir halda qeyd etmək lazımdır ki, vətəndaş öz hüquqlarının bərpası üçün məhkəmə qaydasında bütün yaranmış borcların silinməsi haqqında tələb qaldıra bilər.